Salam dostlar, Havay adalarında keçirdiyim möhtəşəm yay tətili başa çatdı və mən Azərbaycana qayıtdım ki, yerli film istehsalçılarının çəkdiyi yeni filmləri kinoteatrda izləyim və sizlərlə öz fikirlərimi paylaşım. Havay adaları, hə, Samedik, ruslar yaxşı deyib, hə, Nadejda umirayet последний, köpək qızı Nadejda, только попадистым не. Beləliklə, başladıq. Beləliklə, bugün mən sizə sentyabrın 14-ü təqdimatı baş tutan Mələyin Öpüşü filmi haqqında məlumat verəcəm. Mən bu filmi bugün izləmişəm, yəni sentyabrın 15-i. Təsiratlarım hələ isti-istidir. Hər dəfə filmi izlədiyim vaxt filmlə bağlı müəyyən qeydlər edirəm. İndi də sizə fikirlərimi həmən qeydlərin əsasında çatdıracağım. Əslində, kinoteatra gedəndə orijinal və mənalı heç bir şey gözləmirdim. Daimi izləyicilərim xatırlayır ki, hələ bu filmin treyleri yayımlanan zaman onu paylaşmışdım və qeyd etmişdim ki, treylerindən bu film Me Before You filmini xatırladır. Lakin o gözlədiyim kimi də pis deyildi. Birazdan film haqqında fikirlərimi tam açıqlayacağım və siz başa düşəcəksiniz ki, nə demək istəyirdim. İlk növbədə başlayacağım səs məsələsindən. Məndə olan məlumata görə bu filmin post-production səs rejissoru Seymur Əliyev olub. Əgər xatırlayırsınızsa, bizim Seymurla bir müsahibəmiz vardı. Playlistdə baxsaz, həmən müsahibəni də görə bilərsiniz. Səslə bağlı sadəcə olaraq müəyyən nöqsanları qeyd etmək istəyirəm. Məsələn, Aksan Rəsulov və Elşad Xosu restoranda oturduqları vaxt Elşad Xosu deyir: "Çünki həyat mənə qarşı əsəbidir." Bu fraqmenti təkrar izləsəz, görəcəksiniz ki, orada səs sanki burunda və yaxud tam aydın olmayan formada gedir. Filmdə bu kimi problemlər səslə bağlı var idi bir neçə yerdə. Sadəcə olaraq mən bilmirəm, bu film çəkilən vaxt yerində olan problemlə əlaqədərdir və yaxud da post-productionda səsi təkrar yazıblar. Orada bu problemlər yaranıb. Hər halda mən bir tamaşaçı kimi bunu gördüm və sizlərlə paylaşmaq istədim. Səs məsələsi haqqında çox da geniş danışmayacağım. Sadəcə olaraq bir şey qeyd edim ki, Seymur həmişəki kimi möhtəşəm iş göstərib. Ürəyinizi buz kimi saxlayın. Heç kəs mənə hər hansısa bir fikrimə görə bir qəpik də olsun pul ayırmır. Bunlar mənim şəxsi fikirlərimdir. Kinoteatrda çox gözəl səs effektlərinin növbəti dəfə şahidi oldum. Qeyd edim ki, Seymur Xənnas, Mələyin Öpüşü, ikinci pərdə filmi yayımlanacaq yaxınlarda onun da səs rejissoru olub. Bu filmi də kinoteatrda izləmək ən azından səs baxımından adama zövq verirdi. İndi isə filmdən müəyyən məqamlara toxunmaq istəyirəm. Filmdə belə bir məqam var ki, Aksana Rəsulova əl arabasında olan Elçad Xoseni acıq çıxmaq məqsədi ilə hovuza tərəf aparır və bunu qaçaraq edir. Həmən səhnədə Aksana Rəsulovanın rolu biraz gülməli alınmışdı, amma eyni zamanda daha çox süni alınmışdı. Məncə, həmən səhnəni təkrar-təkrar çəkməli idilər və çalışmalı idilər ki, aktrisanın üzündə olan emosiyalar daha inandırıcı görünsün. Filmdə mənə həqiqətən ləzzət edən məqamlardan biri də bu idi ki, hər dəfə Aksana Rəsulova əsəbləşəndə xüsusi partlayış səhnələri göstərirdilər və məncə bu çox gözəl fişqaydı. Düşünürəm ki, bu rejissor və montajorun uğurlu bir ideyasıdır. Yəni, bu həqiqətən gözəl idi, aferin, super ideyadır. Filmdə çox bəyəndiyim yerlərdən biri də o idi ki, Aksana Elşadı rəsm qalereyasına gətirir. Burada onların arasında olan dialoqda müxtəlif dünya şöhrətli rəssamlar haqqında dialoq olur. Mən belə düşünürəm ki, bu iki qəhrəmanın kimlər haqqında danışdığı və bu adların kimi məxsus olduğunu Google-da axtarsalar, insanlar nəsə öyrənmiş olacaqlar. Hər kəsin ki, bu səhnənin yaradılmasında əl alıb, dərin minnətdarlığımı bildirirəm. Fuad Poladov, Şəhriyar Əbilov filmdəki rolları çox gözəldir, bəyəndim. Bəyəndiyim obrazlardan biri Elşadın anası rolunu canlandıran aktrisa Münəvvər Əliyeva idi. Bu aktrisanın filmdəki roluna görə geyimi, saç düzümü, makiyajı, danışığı, özünü aparması, ümumiyyətlə bu obrazın bəzədib düzədilməsini bəyəndim. Həqiqətən möhtəşəm iş görmüşlər. Hətta deyərdim ki, baş rolu oynayan Aksana Rəsulovadan daha çox Münəvvər Əliyevanın görünüşünə diqqət eləmişlər və həqiqətən gözəl bir obraz yaranmışdı. Elşad Xosenin rolunu da çox bəyəndim və düşünürəm ki, bu rolu elə məhz Elşad Xose oynamalı idi. Məncə ondan başqa kimsə bu rolu məhz bu formada ifa eləyə bilməzdi. Aktyor seçimi ilə kim məşğul olubsa, düzgün seçim eləmişsiniz. Filmin sonlarına yaxın Elşadın Əziz Əliyev küçəsində yeriməsi ilə bağlı bir kadr var. Bu səhnəni bəyəndim. Nəyə görə rəng korreksiyası gözəl idi, operator işi super idi və necə deyərlər, luxury görünən bir səhnə vardı. Nəzərə alsaq ki, o ərazidə brend mağazalardı. Elşadı da orada çox gözəl geyindirmişlər. Bəlkə hər hansı bir geyimin reklamı üçün də istifadə etmək olardı o səhnəni. Təkcə bir şey anlamadım ki, nəyə görə filmin sonunda əvvələ qayıtdı və bununla da filmi tamamladılar. Mən çox sevindim ki, bu filmin ssenarisi üzərində Əlibəy Məmmədli kimi istedadlı gənc çalışıb. Addım qoyaq iz çıxsın, Arifyana söz çıxsın, heç olmadı düz çıxsın, bitməz yalanım batsın. İşdən üzü ağ çıxsın, harınlasın ev yıxsın, ver tox gəzənin tıxsın, qoy ac qalanın batsın. Bezdim ay uşaq səndən, pul istəmə day məndən,
Bəsdir daha elm öyrən, aytin dalanın batsın, beynin nə təhər dolsun, İsrafilə get söylə, bir sur səsi yüksətsin, batmışlara dərs olsun, yatmışlara dərs olsun. Həmçinin rejissor Əskər Əli Hacızadənin də işini bəyəndim. Operatorun adını təəssüf ki, qeyd edə bilmədim, amma operator işi də gözəl idi. Montaj, post-production, səs baxımından bunlar hamısı gözəl idi və təqdirə layiq idi. Baxmayaraq ki, bu filmin ideyasını oğurlanmış hesab edirəm, amma mən bu filmi bəyəndim. Sual yarana bilər ki, əgər filmin ana ideyasını oğurluq hesab edirsənsə, nəyə görə bu filmi bəyənirsən? Məsələ ondadır ki, bu filmin mesajı var idi və insanlara müsbət təsir edə biləcək, xüsusilə həyatda hər hansısa bir çətinliklə qarşılaşmış, hər hansısa bir problemlər altından qalxa bilməyən insanlara düzgün bir istiqamət verə bilmə mesajı var idi bu filmin, mənim şəxsi fikrimə görə. Ona görə də məncə bu filmi həqiqətən izləməyə dəyər. Filmə verəcəyim qiymətə gəldikdə isə, məncə bu filmə 7 ulduz kifayət edər. Və sonda qeyd edirəm ki, Mələyin Öpüşü və başqa filmlər haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Siz bu fikirlərlə razı ola və yaxud da o fikirlərdən narazı da ola bilərsiniz. Hər halda təklif edirəm ki, kinoteatra gedib filmi izləyəsiniz və öz fikirlərinizi də bu videonun rəylər bölməsində yazasınız. Dostlar, bugünkü buraxılışımız başa çatdı. Əgər yeni videolarımdan və paylaşımlarımdan vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olun. Orada bir zıngrov işarəsi var. Onun üstünə də düyməni sıxa bilərsiniz ki, kanala video yükləyən kimi sizə bildiriş gəlsin. Facebook və Instagram səhifələrində də məni izləyə bilərsiniz. Bu səhifələrə keçidi videonun altında qeyd edəcəm. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik. Filmin ssenaristlərinə, rejissoruna, hər kəsin ki bu səhnənin yaranmasında əli olub minnətdarlıq. Burada dəhşət Svazniyak var. Svazniyak. Elşadın, Elşad Xose və Aksan Rəsulova burada başrol oynayır. Ayya zabıla sanqlam. Və mən Havay adalarında keçirdiyim yay tətilini sona çatdırıb, gəldim ki sizlərlə yeni çəkilən sentyabr ayından başlayacaq yerli filmlərin təqdimatı və filmlər haqqında sizə danışım.